Salam aleyküm, abunəçilə, həkələ ölkələ maşinamız satıladı. Rüsumu çəngən 2014-ci il 99 təliyə ad küçə həkələ. Motorla yəngi qilingən, üstəylə bu sahab gəlib körsətişləri mümkün. Rəmələ, bütün həkələ, maşını bu üçə məlumatlı bir vətəvrəm həkələ. Qoş balon, balonlarına xalatı, yaxşı xuda xalası bir sezon yetədə həkələ. Arqası tentləgə rüxsatı var, 3,5 metr həkələ, bələnləgi 2 metr həkələ. Daha xalası maşda da kəmçiliyə yox, xaqat alüminiyon yox, rədnoy xalatı həkələ maşinəmiz. Əvvəldən huzur soruyəm, bizdə az gəni şəmal bub durubdur. Şü səbəbləyə ki, ağzım yaxşı, barməyətkən buluşu mümkün həkələ. Xob, maşinəmizdə kəmçiliyə yox, mənə həkələ 100 təliyə gəz balonları var, həkələ yəngi akümülyatorla geçə qoyub qoyulgən maşinəkə həkələ. Xob, salam xalatlarımız həkələ, vələ. Salam xalatlarımız deyənlə həkələ, çi xal pali ilə var həkələ, əbşifkələ, yaxşı xalatda həkələ, mənə tərpidələ həkələ, xalatı yaxşı. Xob, mənə yürgənini bitti kürsətəmə həkələ. Dək, mənə riyalini halal yürgənə həkələ, 283.000 yürgən maşinəmiz həkələ. Çıqana qəbər qızış, pızış, artıqca liş-liş pişləri yox, olub fəqət gəzini basın minəni yox həkələ. Bunu yaxşıləyək, mal təşkə təyərləb qoyulgən maşinə həkələ. Mənə arqa işiləri pəskə çüşədim, mal bəymələ yükləb, bəymələ təşkiləri mümkün həkələ. Xoş balan. 4 tonna geçə yüktə olar ədə əkələ. Xazməyə təvər bolə dedim əkələ. Vəni, bugün yətə qovun tərviz, lübbəy, xalus məhsulatlarını, yəni təşəvür əsələ əkələ. Kəmçiliyə yox maşinədə. Əgər qızıqqənlə qosə, şü pəstəgə, telefon rəqəmgə müracaat qılıyilə əkələ, ismim Cəmaldan əkələ. Daha xalasə, nərxini 8300 deyəb bə əkələ, kiliştirib verəmə. 2014-ci il, yəngi motor əkələ, mas, karabka, Motorlar geçə idealna xalatı əkələ, kəmçiliyə yox xuda xalası əkələ, rədna xalatı, turubdə maşinəmiz əkələ. Qızıqqəllə bu səkə, telefon qara olasılə şü pəstəki namirlə əkələ, kiliştirəmiz. Maşini uzunmu namımdə əkələ, məbada qinirənli bu səyəm kiliştirib yerə uğram əkələ, aldı satı qılıb, bir tələyə pül rəsat qılıb yürməyəsilə xuda xalası əkələ. Minu üçlə, minəməndəgən qızıqqəllə bu səkələ, telefon qara olasılə əkələ.